Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən yarmarkaya rayon ərazisində olan bütün icra nümayəndəlikləri və bələdiyyələr tərəfindən kənd təsərrüfatı məhsullarının satışı həyata keçiriləcəkdir. Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Quba şəhərinin Heydər Əliyev prospektinin Quba meydanı parkının qarşısındakı hissəsində 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il münasibəti ilə kənd təsərrüfatı məhsullarının və digər tələbat mallarının satış yarmarkası bu gün səhər saatlarından fəaliyyətə başlayıb. Yarmarka qeyd olunan tarixlərdə saat 09:00-dan etibarən gün ərzində fəaliyyət göstərəcək. Burada rayonun fermer və sahibkarlarının istehsal etdiyi məhsulları aşağı qiymətə sakinlərə təqdim edilir. Yarmarkada satışa çıxarılacaq məhsulların qiymətləri mövcud bazar qiymətlərindən xeyri ucuz təklif olunur. Bu yarmarkanı demək olar ki 10 illərdir mən bura gəlirəm. Çox cəmaət üçün xeyirlidir, ucuzdur. Ət bazardan 10 manatdır mal əti. Yaxşıdır. Cəmaət alır 2 gün ərzində həll olacaq. Buz əti 13 manatdır, mal əti 10 manatdır, belə kişmiş kimi dana ətidir. Yarmarka çok ucuzluğdur, yaxşıdır, 9 manata ətdir, kartoşka ucuz, her şey ucuz, ətsiz kasıb yanar. Bugündən stat verilmiş bu yarmarkada kendimizin, ərazimizin məhsullarından ucuz qiymətə təşkil edərək pazara çıxarmışdıq. Boy rayon cəmaatımızda ucuz keyfiyyətli kənd məhsullarından alıb qidalansınlar. Yaxşıdır da yarmarka, maşallah. Hər şey var. Qiymətlər də münasib çox. Quba rayon icra hakimiyyətinin rəhbərliyi, yarmarka iştirakçıları, alıcılar və rayon ictimaiyyətinin nümayəndələri səhər saatlarında yarmarkada iştirak ediblər. Elvin Qudrətov, Aydın Adgözəlov, bugün informasiya proqramı üçün.